Her biriniz salam dostlar, kanalımıza, videomuza hoş gelmişsiniz. Başlarına gördüğünüz gibi bugün papaq atacağım. Yok, papaq atmayacağım daha doğrusu. Oha, ne diyor? Artık gecdi, bugün ayın 21-idir. Məncə videonun ayın 22-si paylaşsam. Deməli, bugün nə edirik? Nə edirik bugün? Bugün nə edirəm ala? Yəni deməli bugün papaq atma videolarına reaksiya verəcəm. Özü qeyri-adi papaq atma videoları olacaq. Ümid edirəm video xoşunuza gələr. Videomuza like atıb kanalımıza abunə olmağı yaddan çıxarmayın. Bu videomuza əgər 1000 like gəlsə, 1000 like gəlsə, yəni zamanına fərqli olmayaraq kimisə evinə papaq atacaq. Belə deyim. Qovarlar məni, çıxararlar məhəllədən. Bu arada təzə mahnı çıxıb, çox xoşuma gəldi, olarsın. Güneş peşimin tepesinde, baba onların tepesinde. Onlayn papaq atdım, doldurun. Onlayn papağı nə ilə doldura? Bəyənmələrlə, kommentlərlə falan. Belə papaqdansa olmamağı yaxşıdır. Gör hansı zamana gəlib çıxmışıq. Onlayn papaq da olur. Biri atmadılar onlayn papaqdan bizə dolduraq için. Yoxsa biz də bir kimsə papaq atıb içində Ay nə deyirəm mən? Yeter lan yeter! Biz də kiməsə kaş papaq atsaydı bir içində dolduraydılar. Özü də onlayn. İndi mən onlayn papaq qoydum bura. Dostlar, doldurun için. Papaq atdı. Şimdi papağımıza qoz qoyan olmadı. Papağımıza deyib qoz qoyan olacaq görəsən. Buna gələ. Buna elə tutamırsan, iki oğlansan. Üzürsən. Sən tartışların gedib pul qazanır, işte bu oyuna puluna. Papağı atmağı ilə qapını açmaq anidən oldu da elə bir. Qoz qoydular qaqaş papağa. Əla. Tutan yerə girə. Bitfa sonuna zadına baxın. Gel geçinə başla. Sağ ol. Nə olar ki? Bir dənə şəkər burada, bir dənə qoz da qoyardın da papağın içinə. Nə olar ki? Ölməyəcəksən ki. Xan tələbə evində papaq atıblar. Heç olmasa o kartofla, soğan belə olsa qoyardın da o papağın içinə. Özdəki bir dənə fikir verin nəsə kağız var orada. Kağızda nəsə yazıblar. Məcburiyyətdən kartofla soğanı qoyub bura. Buna da şükür, min şükür həqiqətən. Düzdür, birinci baxanda biraz gülmək tutdu mənə, amma ki nəysə. Belə şeylərdə yəni gülürəm biraz. Bizdə deməli papaq atdılar. Və papağın içində 2 zapiska görürəm. Və zapiskaya baxın. Yəni bu Həqiqətən də zəhmət olmasa pul qoy. Miqdarını da yazardınız da. yeni nəsil papaq atmaq tərzidir. Zəhmət olmasa pul qoyun. Bu 21-ci əsrin papaq atmaq tərzidir. Zəhmət olmasa içinə Oy pul qaqaşın qoyun. yazısına bax bir dənə. Yolda yazıb qaqaş bunu. Əslində mən heç bilmirəm necə reaksiya verim buna. Gülümsüyüm yoxsa üzülüm. Mənə maraqlıdır. Sizin reaksiyanız necədir? Yəni siz nə düşünürsünüz bu haqqda? Bu vaxt düşünürəm ki, bu papaqlara pul qoymaq olmaz. Papaqlara baxın bir dənə xüsusi işləmələrlə falan tikilib papaqlar. Doğrudan da yəni sizin düşüncəniz də mənə maraqlıdır. Yəni qızlar, sizcə belə Qızlara deyirdi, nəysə mən reaksiyamı verdim. Papaqlar bomba kimidir. Mən olsam heç qaytarmaram bu papaqları. Qonşuya papaq atdıq. Oy 100 manatdır, oy 200 manata bax. Kaş saxta olmasaydı. Kaş. Qaqaş Nivan yanında neynir ala? Papaqlar getdi. 3 dənə papaq zırladı içəri promo. İt necə qarşılayacaq bunları ki? Anlamadım. Videolar baxmadan yükləyirəm. Aha ikisi qaçdı. Oy qaqaş. Qaqaşın reaksiyası 0. Dayanıb əzizsin orada sırf beynində şəkərburanı canlandırır. Deyir ki, görəsən papağını qoyublar. Halal da yəni ən azından qorxmadı. Ovlar necə qoşdu amma. Nə olacaq? Gedişatda baxaq. Qaqaş deyəsən altına gedib orada. Dayanıb qalıb. Heç şey eləyə bilmir. İt də vəhşi it oxşuyur amma. Ümid edirəm qaqaş salamat çıxıb oradan. Əvvəllər papaq atma. İndi papaq atma. Əvvəlkin lap bomba idi də 2020-ci il falan. Çox maraqlı keçirdi, çox super keçirdi. Uşaqlarla yığışırdıq. Hərəmiz alırdıq əlimizi 2-3 dənə papaq, gedib zırlayırdıq qonşunun evinə. Hey, da bir dənə 5 kiloluq pesok sumkası olur. Onu da yığırdıq qağalarımızı falan. Kiminkinə banan qoyurdular, sevinirdik. Papaq atmağa gedir. Papaq atmağa getmir bu. Öcə kiminsə papağını oğurlayır promoy. Balalarım mənə papaq atıb. O papağı belə atmaq lazımdır. Həqiqətən bax atdın, yoxa çıxırsan. Oy zibil. Mən bilsəm belə evə ataram da papaq 5-6 dənə.
Yumurtaya bax, qaz yumurtası da öyle. Ha, bu papağıdan var idi məndə. Yəqin ki gördünüz də papağı. Papaq partladıya da bəsdir. Zəhmət olmasa ünvanı deyərdiniz. Papaq atıblar 4 dənə bir də. Qorxuzacaq. Papaqlar hələ də yerdə qalıb. Ha, uşağınızı qorxdu. Elə bir qorxana oxşamadı. Sonradan qorxdu da elə bir. Dol deyə tema video oldu. Bir videomuzun da sonuna gəldik. Ümid edirəm video xoşunuza gəldi. Video xoşunuza gəldiysə videomuza like atıb kanalımıza abunə olmağı yaddan çıxarmayın. Gələn videolarda görüşmək ümidi ilə sağ olun. Sevilirsiniz.